Hi everyone, welcome to our video lesson. I am Aytən Bünyatovanın, a lecturer at the Department of Foreign Languages in Sumqayıt Dövlət University. Our subject is called Business and Academic Communication in the Foreign Language. Let's have a look at our lesson plan. Our 10th lesson is called Film Facts and Favorite Stories. We have here 3 sections. In the vocabulary section, we are going to discuss describing films. In the second grammar section, we are going to discuss modal verbs, must, have to, don't have to. And in the last phonetics, we are going to look through the consonant sounds. Let's begin with vocabulary. Describing films. Films can be divided into several different genres. There are exciting action films with gunfights and car chases, and honor films that make us jump in our seats. There are comedies also that make us laugh, and dramas that make us cry. Sci-fi films show us that what the future might be like. Historical films tell us stories from the past. And documentaries show us real people and events. Birinci söz ehtiyatı deməli bölməmizdə biz filmlərin, kinoların təsvir edilməsinə həsr etmişik. Filmlərin bir neçə növü ola bilər. Burada məsəl üçün daha həyəcanlı, daha hərəkətlərlə daha çox göstərilən action film və yaxud da qorxulu filmlər daha çox, yəni qorxulu xarakterlərin orada çəkildiyi filmlərdir. Comedies, hamımızın bildiyi kimi komediyalar. Dramas that make us cry, bu isə drama filmləri isə əsasən yəni lirik tonlarda çəkilən filmlərdir ki, daha çox bu faciə ilə sonluğu bitənlər və yaxud da hər hansı bir nakam olan ya məhəbbətmi, ya nakam olan bir yarımçıq qalan bir məsələlərə toxunulur. Sci-fi films isə fantastik filmlərdir. Yəni burada əsasən qeyri-adi xarakterlər öz əksini tapır, ya yad planetlilərdən bəhs olunur, ya da ki uçan boşqablar və s. Historical films bu tarixi filmlərdir ki, bizə keçmişdən olan hekayələrdən bəhs edir. Documentaries isə sənədli filmlərdir ki, müəyyən bir insanlara və yaxud da hadisələrə həsr edilir. After watching a film, you might want to ask questions like, which character did you like the best? What did you think of the plot? Did you like the cast? What was your favorite scene? Kinoya baxandan sonra müəyyən bizdə suallar yarana bilər ki, məsəl üçün hansı obrazı daha çox bəyəndiniz və yaxud da siz sujet xətti haqqında nə düşünürsünüz? Siz kinoda iştirak edən heyəti bəyəndinizmi, yəni aktyorları bəyəndinizmi və ya what's your favorite scene, yəni sizin ən sevdiyiniz səhnə bu kinoda hansıdır? The list below includes some basic vocabulary for talking and reading about your favorite films, directors and film stars. For example, action film, a film with many exciting and violent scenes. Our teenage boys love watching action films. Burada biz bir sıra kino ilə bağlı sözləri sizin nəzərinizə çatdırırıq. Məsələn, action film və ya da qeyd etdiyim kimi daha çox həyəcan, bu tip kinolarda daha çox həyəcan, hərəkətlilik, yəni dinamik filmlərdir. Məsələn, bizim yeniyetmə oğlanlarımız dinamik filmləri izləməyi çox sevirlər. Cast, noun. All the actors and actresses in a film or TV show. For example, it had a good cast, but the story wasn't very interesting. Cast deyəndə isə kinonun deməli heyəti nəzərdə tutulur. Yəni kinoda çəkilən aktyor və aktrisalar. Məsələn, bu kinonun deməli aktyorları yaxşı idi, amma hekayə özü, yəni kinonun sujet xətti elə də maraqlı deyildi. Let's go on. Character. It's also a noun, one of the people in a story. For example, Harry likes films with lots of interesting and unusual characters.
Character, yəni xarakter, obraz, bu cür bizim dilimizə tərcümə olunur. Yəni kinoda olan insanlardan biri, obrazlardan biri nəzərdə tutulur. Məsələn, Harry deməli bir çox maraqlı və qeyri-adi obrazları olan filmləri çox sevir. Cinema, a place where films are shown on a big screen. For example, let's meet in front of the cinema just before the film starts. Sinema əlbəttə ki, yəni filmin, kinonun göstərildiyi böyük bir ekran nəzərdə tutulur. Məsələn, gəl biz film başlamamışdan qabaq kinoteatrın, yəni qarşısında görüşək. Kinoteatr və filmin göstəriləcəyi məkan nəzərdə tutulur. Comedy, a film with lots of funny scenes. Let's see a comedy and have a good laugh. Komedi, hər birinizin bildiyi kimi komediya nəzərdə tutulur. Yəni, gülməli səhnəcikləri olan filmlər nəzərdə tutulur. Məsələn, nümunəyə fikir verək, gəlin komediyaya baxaq və bir qədər gülək. Director, the person in charge of making a film. For example, the director gets really angry when actors forget their lines. Director filmin rejissoru nəzərdə tutulur, yəni filmi çəkən şəxs nəzərdə tutulur, çəkilişində daha doğrusu məsuliyyəti olan şəxs nəzərdə tutulur. Rejissorlar, əgər aktyorlar öz növbələrini unudurlarsa, rejissorlar bu zaman çox əsəbləşirlər. Documentary, a film that's about real people, events or issues. How can you eat junk food after seeing that documentary Supersize Me? Documentary isə sənədli filmlərdir və real insanlara, hadisələrə əsaslanır. Bu cümlədə bizim documentary film, sənədli filmimizdə nümunədir. Məsələn, siz Supersize Me sənədli filminə baxandan sonra necə belə ziyanlı yeməklər yeməyə davam edə bilirsiniz? Junk food, yəni daha çox fast food, yəni tez bazar yeyilən və belə deyək, sağlamlıq üçün unhealthy food, qeyri-sağlam qida növlərinə aid edilir. Let's continue. Drama. A film about realistic characters in a dramatic situations. For example, Maria loves Lego dramas with lots of courtroom scenes. Drama isə əlbəttə ki, daha çox dramatik, yəni faciəvi səhnələri ilə deməli xarakterizə olunan bir filmdir. Entertainment, enjoyment from films, concerts, TV shows, etc. Airlines offer plenty of entertainment on their flights these days. Entertainment isə əyləncə xarakterli. Həm TV proqramlar, həm filmlər, həm də konsertlər nəzərdə tutulur. Məsələn, hava yolları bir sıra, yəni öz uçuşları zamanı bu günlərdə bir sıra əyləncəli proqramlara yer verir. Family movie, a film that both children and adults can enjoy. For example, which entertainment company made the family movies Cinderella and 101 Dalmatians? Family movie isə həm uşaqların, həm də yaşlıların birgə izləyə biləcəyi və həzz ala biləcəyi filmlərdir, yəni ailə filmləridir. Movie, another word for film, also motion picture. This year's Academy Award for Best Picture was won by a British movie. Movie film sözündən sinonimliyi təşkil edir. Həmçinin buna motion picture də deyirlər. Və cümləmizə nəzər yetirək, bu ilin akademik, yəni ən yaxşı film üzrə akademik mükafatçısı Britaniya kinosuna verilmişdir. Let's continue. Genre. A kind of style of music, film, TV show, painting, etc. For film class, we had to compare films from two different genres, such as comedy and horror. Deməli, janrı nəzərdə tutulur. Filmin, musiqinin fərqi yoxdur. TV proqramının janrı, hətta rəsmin belə janrını nəzərdə tuta bilir. Horror film, a film that frightens and shocks people. If you love horror films, you have got to see Fright Night.
Horror film isə qorxulu filmlərdir. Cümləmizə nəzər yetirək. Əgər siz qorxulu filmlərə baxmağı sevirsinizsə, onda Fright Night filmini izləməlisiniz. Film star, a very popular film actor or actress. Film stars earn millions of dollars every time when they play a role. Film star isə kino ulduzudur və cümləmizdə film stars kino ulduzları oynadıkları rollara görə hər dəfə milyonlarla dollar qazana bilirlər. Our next word is plot. The series of events that form the main story. It was a good film, but the plot was difficult to follow at times. Plot sözü sujet xətti deməkdir, yəni kinonun bəhs etdiyi sujet. It was a good film. Bu yaxşı film idi, amma bunun sujet xətti bir çox zamanlarda yəni başa düşülməsi çətin idi. Scene, a small part of a film. The opening scene showed a young man leaving prison and walking to a bus stop. Scene səhnə deməkdir, yəni kinodan olan müəyyən bir səhnəcik. Deməli, açılış səhnəsində nə göstərilirdi burada? Cavan bir kişi həbsxananı tərk edir və avtobus dayanacağına doğru irəliləyir. Sci-fi or science fiction. Sci-fi bu fantastik filmlər nəzərdə tutulur. A genre with stories set in the future or in outer space. Have you seen that sci-fi film Interstellar yet? Siz Interstellar fantastik filmini görmüsünüzmü, baxmısınızmı? Yəni burada outer space, hətta kosmoslardan, yəni galaktikadan bəhs edən bir film ola bilər. Screen, the flat surface that a film is projected onto. Do you like sitting at the back or close to the screen? Screen ekran deməkdir, yəni filmin göstərildiyi ekran. Siz ekrana yaxın yoxsa ekrandan uzaq məsafədə əyləşməyi sevirsiniz. Now we have here dialogue at the cinema. Let's look through the content of the dialogue. It's between Caroline and Jessica. Hello, I'd like to see a film, but I'm not sure which one. Can you make any recommendations? Which genre do you usually like? Romance? Comedy? Action? Caroline, I think I am in the mood for a good action film. Tinker Tailor Soldier Spy is showing at the moment. It's really good. Okay, I'll go for that one then, please. How many tickets would you like? And we have here the other part of our dialogue. Gəlin dialoqumuzun birinci hissəsinə nəzər yetirək. Dialoqumuz kinoteatrda adlanır və Caroline və Jessica arasındadır. Caroline Jessicadan soruşur ki, salam, sən mən filmə baxmaq istəyərdim, amma dəqiq hansı filmdir, buna qərar verə bilmirəm. Sən mənə hər hansı bir tövsiyə verə bilərsənmi? Və Jessica da soruşur ki, hansı növ filmləri xoşlayırsan? Romantik, yəni dinamik filmləri, yoxsa komediyaları? Mən düşünürəm ki, mən yaxşı bir dinamik filmlər baxmaq əhvalındayım. Və Jessica da ona bir kino məsləhət görür ki, bu kino hal-hazırda göstərilir və çox yaxşı bir kinodur. Oldu, mən onda bu filmə baxmağa gedəcəm. Neçə bilet istərdiniz? Gəlin davamına nəzər yetirək. Just one. I have a student card. Does that make it cheaper? Yes, that will be £6. Would you like any drinks or popcorn? Yes, please. I'll have a Diet Coke. And do you have nachos? Yes, we do. Small or large? Small, please. Okay, that's £11.50 altogether, please. Here you go. Thank you. Enjoy your movie. Və burada yadınızdadırsa, bu hissədə Jessica neçə bilet istədiyini soruşmuşdu. Cavabında isə Caroline deyir ki, sadəcə bir bilet istəyirəm və mənim tələbə bileti var, yəni tələbə kartım var ki, bu məncə onu daha ucuz edəcək, tələbələrə güzəşt olur.
Bəli, bu sizə 6 funt sterlinqə başa gələcək. Hər hansı bir içki və yaxud da popkorn istəyirsinizmi? Bəli, zəhmət olmasa mənə şəkərsiz kola verəsiniz. Və sizdə nachos bu Meksikan yeməyidir. Adətən kinolarda verilir ki, çipsi üzərinə öz sousu tökülür və xüsusən Meksikan mətbəxinə məxsusdur. Nachos. Yes, we do. Small or large? Bəli, varımızdır. Kiçik ölçü porsiya istəyirsiniz, yoxsa böyük? Kiçik porsiya zəhmət olmazsa. Oldu, siz bizə 11.50 funt sterling hamısı bir yerdə ödəyəcəksiniz. Buyurun, çox sağ olun, enjoy your movie, yəni kinonuza baxmaqdan zövq alın, kinodan zövq alın. Now we come to the second section grammar. Here we are going to discuss modal verbs, must, have to, don't have to, and should. Let's have a look at must. Affirmative form must comes first in the verb phrase after the subject and before another verb. For example, she must have lots of friends. Must can't be used with another modal verb. For example, this must be your sister. Not this can be your sister. It's not the correct form. This must be your sister. This is also correct form. Incorrect form. İkinci qrammatika bölməmizdə isə biz modal feillər olan must, have to, don't have to və should müzakirə edəcəyik. Must modal feilindən sonra feil to-suz məstərdə işlənir və heç bir şəxsə və zamana görə dəyişmir. Məsələn, burada nümunə verilib, she must have lots of friends. Çox güman ki, onun bir çox dostları var. Ümumiyyətlə, must malı məli kimi tərcümə olunur. Yəni, onun çox dostu olmalıdır. Amma burada gümanlıq bildirir. Bəzi cümlələrdə must əmr, qayda bildirir. Bəzilərində isə güman da bildirə bilir. Mustdan sonra və yaxud da mustdan əvvəl hər hansı bir ikinci modal feil işlətmək olmaz. Çünki cümlədə bir modal feil olmalıdır. Məsələn, must varsa must olmalıdır, can varsa can olmalıdır. This must be your sister or this can be your sister. Negative form. The negative form of must is mustn't. We don't use don't, doesn't, didn't with must. There mustn't be any rubbish left. Don't say there must be any rubbish left. We can use the full form must not in formal context and when we want to emphasize something. For example, you must not leave any rubbish. İnkar negativ formada must, mustn't kimi işlədilir. Fikir verirsinizsə, burada birinci tini biz tələffüz eləmirik. Mustn't deyil, mustn't deyilməlidir. Və əgər cümləmizdə modal feil must varsa, biz inkar formada don't, doesn't, didn't köməkçi feillərindən istifadə eləmirik. Məsələn, there mustn't be any rubbish left. Burada zibil saxlanılmamalıdır. Bu şəkildə deyə bilmərik. There must be any rubbish left. Bu düzgün forma deyil. Biz həmçinin mustn't bu qısaldılmış formadır. Tam şəkildə must not da işlədə bilərik. Əsasən bu formal mətnlərdə işlənilir. Gündəlik danışıqda mustn't-dan daha çox istifadə edirik. Let's continue. Question form. The subject and must change position to form questions. We don't use do, does, or did. For example, must you make that noise? Don't say, do you must make that noise? It's incorrect form. We can use must and mustn't in question tags, though tags with must aren't very common. The house must be worth millions, mustn't it? İndi gəldik must modal feilin sual formasına. Sual formasını düzəltmək üçün elə must modal feilin özündən istifadə edirik və mübtədadan əvvələ yerləşdiririk. İnkar formada olduğu kimi sual formasında da biz do, does, did və sair digər köməkçi feillərdən istifadə etməyəcəyik. Çünki cümləmiz artıq özündə must var.
Do you must make that noise? Bu şəkildə demək olmaz. Həmçinin biz must və mustn't-dan quyruq suallarda da istifadə edə bilərik. Yəni, baxmayaraq ki, must-la quyruq suallar adətən düzəldilmir. Çox nadir hallarda işlədilir. Burada bir nümunədə vermişik. The house must be worth millions, mustn't it? Bu evin qiyməti milyonlar dəyərində olmalıdır. Elə deyilmi? Let's have a look at the uses of must. First, deductions and conclusions. When we think carefully about facts, we often use must to express deductions and conclusions from these. For example, he is so small. It's fact. He must be no more than 4 years old. Biz must'ın indi istifadə edildiyi cümlələrə nəzər yetirək. Must nəticə, yəni faktlarda, müəyyən faktlarda və gəlinən nəticələrdə işlədilə bilər. Məsələn, o, tutaq ki, çox balacadır. Bu, hər hansı bir faktdır ki, o balacadır, amma o balaca olmalıdır. Yəni, müəyyən bir fikrə, qənaətə gəliriksə, onda must'dan istifadə edə bilərik. He must be no more than 4 years old. Onun yaşı, yəni o 4 yaşdan yuxarı olmalı deyil. Let's continue. We use can't, cannot at the negative of must to deny something or make negative deductions or conclusions. For example, it just can't be true. He can't have left his job. That cannot be his sister. She looks so different. Biz bəzi hallarda, inkar cümlələrdə must'ın yerinə can't, cannot istifadə etməliyik. Bunu biz hansı situasiyalarda istifadə edirik? Əgər biz nə isə inkar edirik. Hər hansı bir nəticəyə gəlirik və bunu inkar edirik ki, bu belə ola bilməz. Məsələn, it just can't be true. Bu həqiqət ola bilməz. He can't have left his job. O işini tərk edə bilməz, ola bilməz. That cannot be his sister. She looks so different. O çox fərqli görünür. Bu onun bacısı ola bilməz. Və s. In spoken English, in speaking, we very often express our reaction to what we hear using phrases such as that must be or that must have been. For example, she lives in Thailand now. That must be amazing. 12 years ago, Kevin and I went on a 6-week camping trip. That must have been fun. Gündəlik danışıq dilimizdə biz must be ifadəsini və must have been ifadəsindən bir çox hallarda istifadə edirik. Məsələn, o Taylandda hal-hazırda yaşayır. Bu çox əla bir şeydir. Yəni bu əla olmalıdır. Yəqin ki, çox güman ki, bu çox möhtəşəm bir şeydir. Amma ümumilikdə biz deyirik ki, bu çox əladır. That must be amazing. 12 il əvvəl Kevin və mən 6 həftəlik düşərgə tipli, yəni səyahətə getmişdik. That must have been fun. Bu çox əla olmalı idi. Yəqin ki, siz çox möhtəşəm vaxt keçirmisiniz. Bu anlama gəlir. Sadəcə olaraq danışıq dildə daha çox istifadə edilir. Must be və must have been. We also use obligation and necessity. Must expresses strong obligation and necessity. I must talk to you about the new project. Seat belts must be worn even in the back of the car. Warning. We use had to, not must to, express obligations and necessity in the past. Biz must'ı həmçinin məcburiyyət və vaciblik olan zamanda istifadə edirik. Məsələn, mən sənə yeni layihə haqqında danışmalıyam. Yəni, mütləqdir ki, mən bunu sənə danışım. Deməli, təhlükəsizlik kəmərləri hətta maşının arxa oturacağında oturan zaman belə bağlanılmalıdır. Yəni, bu bir qaydadır, bu bir mütləqiyyətdir. Mütləqdir ki, siz təhlükəsizliyiniz üçün bu kəməri bağlayasınız. Must keçmiş zaman forması olmadığına görə biz keçmiş zamanda mütləqiyyəti, vacibliyi bildirən zaman had to-dan istifadə edirik.
Burada biz mütləq fikir verməliyik ki, mustdan sonra ikinci feil gələndə to-suz işlənir. Yəni tutaq ki, must report, must write, amma had to-dan sonra isə biz mütləq və mütləq to işlətməliyik. For example, last year teachers had to make a report on each child every week. Not say, last year teachers must make a report. It is not correct form. Nümunələrimizə diqqət yetirək. Keçən il müəllimlər hər həftə hər bir uşaq üçün məruzə hazırlamalı idilər. Hazırlamaq məcburiyyətində idilər. Yəni bu düzgün formadır. Çünki burada last year var. Keçən il, biz bilirik ki, last year keçmiş zaman formasının zaman zərfidir. Ona görə də biz deyə bilmərik last year teachers must make a report. Çünki must indiki zamanı bildirir. Last year isə keçmiş zamandır. Next one, we use will have to more than must to express future obligation, especially when talking about obligations at a particular point in the future. For example, he will have to wait 5 weeks for his eye operation. Then he'll have to have both eyes operated on. Deməli, gələcək zaman bildirənkən isə yenə də qeyd etdiyimiz kimi must yalnız indiki zaman forması mövcuddur. Keçmiş zaman, gələcək zaman və ya digər zamanlar üçün biz onun ekvivalenti olan have to-dan istifadə edirik. Gələcək zamanda isə will have to olacaq. Məsələn, he will have to wait 5 weeks for his eye operation. O öz göz əməliyyatına görə 5 həftə gözləməli olacaq. Then he will have to have both eyes operated on. Sonra isə o hər iki gözlərindən əməliyyat olunmalıdır. When we talk about no obligation, we use either need not, don't, doesn't, didn't, have to, or the negative of the main verb need. Just don't, doesn't, need. Biz əgər deməli heç bir məcburiyyət yoxdursa, daha çox ehtiyac bildirirsə, onda biz need-dən istifadə edirik və yaxud da need not-dan, yəni modal feil kimi need not-dan, həmçinin don't have to, doesn't have to, didn't have to-dan, yəni zamana görə, şəxsə görə bu dəyişir və əsas feil need, ehtiyacı olmaq əsas feilinin inkar forması don't need və yaxud da doesn't need-dən istifadə edirik. Məsələn, you needn't worry about it, I'll take care of it. Sən buna görə narahat olmalı deyilsən. Yəni ehtiyac yoxdur ki, sən bunun üçün narahat olasan. Mən bunu nəzərə alacağam, buna baxacağam. You don't have to worry about it. I'll take care of it and you don't need to worry about it. I'll take care of it. Bunların hər üç forması da doğrudur. Yəni həm needn't, həm don't have to, həm də don't need to. Sadəcə olaraq burada needn't modal feil kimi də işlənir, need əsas feil kimi də işlənir. Buna diqqət yetirmək lazımdır. Modal feil kimi işlənən zaman needed-dan sonra to işlətmirik. Needn't worry. Amma need əgər əsas feil kimi işlənirsə, ondan sonra mütləq to işlənəcək. Don't need to. Həmçinin modal feil kimi need deməli özü inkarlıq düzəldir, yəni needn't olur. Əsas feil kimi isə biz köməkçi feil don't-dan istifadə edəcəyik. Next one is rules and laws. We use must not to talk about what is not permitted. You must not park outside the entrance. You must not make noise after 9 o'clock. Must and must not often occur in public signs and notices indicating laws, rules, and prohibitions. For example, airline website information. All passengers must present valid photo identification at check-in for all flights. Biz həmçinin mustdan qayda və qanunlarda istifadə edirik. Məsələn, sən girişin, yəni entrance, giriş hissəsində maşını saxlamalı deyilsən. Sən, you must not make noise after 9 o'clock. Saat 9-dan sonra səs-küy salmalı deyilsən.
Həmçinin must və must notdan biz deməli hansı cümlələrdə rast gələ bilərik? İctimai xəbərdarlıq, elanlar və yaxud da hər hansı bir qadağalar, qanunlar verilən deməli plakatlarda, afişalarda görə bilərik. Məsələn, hava yolları veb saytında olan informasiyada yazır. Bütün sərnişinlər qeydiyyatdan, bütün uçuşlar üçün qeydiyyatdan keçərkən uyğun, müvafiq, yəni hal-hazırki şəkillərini göstərməlidirlər. Let's continue. We also use must in invitations and encouragement. For example, you must come and see us soon. We also use must to express polite invitations and encouragement. Or you must try some of this chocolate cake. It's delicious. You must go and see that film. Biz həmçinin mustdan dəvətlərdə, müəyyən dəvətlərdə istifadə edirik. Məsəl üçün, sən tezliklə gəlib bizi görməlisən. Yəni, yaxşı olar ki, sən gələsən bizi görəsən. Və ya, you must try some of this chocolate cake, it's delicious. Bu çox dadlıdır, sən bundan, bu şokolad tortundan dadmalısan. Çox dadlıdır. You must go and see that film. Sən gedib bu filmə baxmalısan. Yəni, yaxşı olar ki, sən gedib bu filmi izləyəsən. We also use must in criticism. We use the question form of must in criticism. For example, must you keep playing that terrible music? Why must you mispronounce my name every time? Tənqiddə də istifadə edirik must'ı, əsasən sual cümləsi formasında. Məsələn, sən bu pis mahnını məcbursan ki, yəni ifa edəsən və yaxud da sən hər dəfə nəyə görə mənim adımı səhv tələffüz edirsən? Bir qədər bu tənqid yönümlü cümlələrdir. Now let's have a look at must and have got to. We use them in obligations. We usually use must to talk about obligations which come from the speaker, and we generally use have got to when we refer to obligations that come from outside the speaker. Must'la have to'nun və yaxud da have got to'nun bir sıra fərqləri var. Belə ki, biz must'dan hər ikisində məcburiyyətdə istifadə edirik, yəni məcburiyyət olan zaman istifadə edirik. Amma must'dan biz o zaman istifadə edirik ki, bu danışanın özü məcbur olmur. Kimsə danışanı məcbur edir ki, məsələn, müəyyən qaydalar qoyur ki, bunu eləməlisiniz. Amma have və yaxud da have got to danışan özü məcbur olur ki, hər hansı bir işi görsün. For example, I must buy some new clothes. Mine look so old. The obligation is from me to buy new clothes. I've got to buy some new clothes. I'm starting a new job as a teacher and we have to wear formal clothes. The obligation is from the school to buy new clothes. Birinci cümləmizdə fikir verirsən, mən yeni paltarlar almalıyam. Bu çox, əlimdəki paltarlar çox köhnə görünür. Yəni buna mən məcbur oluram ki, özüm məcbur oluram ki, yeni bir paltarlar alım. Yəni almaq məcburiyyətində olam. Amma ikinci cümlədə isə deməli mən yeni paltar almalıyam, çünki müəllim kimi işə başlayıram və biz artıq formal paltarlar, yəni bir qədər müəllim sayağı paltarlar geyinməliyik. Bu isə əlbəttə ki, məktəb rəhbərliyindən qoyulan bir qayda kimidir ki, mən yeni paltar alası oluram. Must in typical errors. We don't use must to express obligation and necessity in the past. We use had to instead of it. When we got home, she had to cook dinner before everyone arrived. Don't say, when we got home, she must cook dinner before everyone arrived. Biz deməli must'dan qeyd etmişdik ki, məcburiyyət olan cümlələrdə istifadə edirik. Amma keçmiş zamanda biz must'dan istifadə etmirik. Bunun yerinə had to'dan istifadə edirik. Burada da nümunələrdə göstərilir. Let's continue. Must not and don't have to, haven't got to have different meanings. For example, you must not give my credit card details to anyone.
You mustn't tell this to anyone. It's a secret. We use mustn't to talk about something which is forbidden. Gəlin indi must not, don't have to və yaxud da haven't got to ifadələrinin mənasına fikir verək. Mustn't daha çox qadağan olunmuş cümlələrdə işlədilir. Yəni, hər hansı bir şey qadağan edilirsə, o cümlələrdə biz mustn't istifadə edirik. Məsələn, siz mənim kredit kartımın detalları deyəndə burada nömrəsi və s. yəni kredit kartı haqqında məlumatları heç kəsə deməli deyilsiniz. Və ya siz bunu heç kimə deməməlisiniz. Bu sirdir. You don't have to tell anyone. I will email everyone. We haven't got to wear a uniform to work. We use don't have to or haven't got to when something is not necessary. It's not forbidden. Amma don't have to və yaxud da haven't got to ifadəsini isə biz əksinə heç nə qadağan deyil burada. Sadəcə olaraq bunu etməyə ehtiyac yoxdur. Ehtiyac duyulmur. Məcburiyyət yoxdur. Məsələn, you don't have to tell anyone. Sən hər kəsə demək məcburiyyətində deyilsən, mən hamıya e-maillə yazacağam. Və yaxud da we haven't got to wear a uniform to work. Biz işə uniform, yəni forma, iş forması geyinmək məcburiyyətində deyilik. Now we come to the third section, phonetics. Here we are going to look through the consonant sounds m, n, p, kvo, k, r, s, z, t, v, and w sounds. We pronounce m in letter m. For example, make, man, mind, mother, must, my, common, summer, name, form, team. We pronounce n in letter n. Napkin, never, night, no, nuclear, funny, student, kindness, tongue, sun. We pronounce p in letter p. For example, paper, person, pick, pole, public, repair, apple, keep, top, crisp, etc. Fonetika bölməmizdə biz bu sabit səsləri nəzərdən keçiririk. M səsini M hərfində, N səsini N hərfində, P səsini isə P hərfində tələffüz edirik. Və bu sözlərdə həmin səslərə nümunədir. Let's go on. We pronounce quo, quo sound in letter Q. For example, quality, quality, question, quite, quote, equal, require. We pronounce K in letter Q again. Unique, technique, antique, grotesque, etc. We pronounce R in letter R. For example, rain, red, rise, brief, grow, scream, truck, arrive, hurry, turn, more, car, etc. Biz quo səsini Q hərfində tələffüz edirik. K səsini yenə də Q hərfi bir neçə səs verə bilir. Yenə də Q səsində tələffüz edirik və R hərfini isə A hərfində tələffüz edirik. Bu sözlər isə həmin səslərə nümunədir. Next slide. We pronounce in letter S. For example, send, simple, song, system, street, lost, kiss, release. We pronounce Z in letter S. For example, cause, present, reason, realism, advise, always, is, was. We pronounce T in letter T. For example, task, tell, time, tone, tune, hotel, attentive, student, boat, rest.
Biz S səsini S hərfində tələffüz edirik. S hərfi həmçinin Z səsi də verə bilir və T səsini isə T hərfində tələffüz edirik və bu sözlərdə həmin səslərə nümunədir. We pronounce V in letter V. For example, vast, vain, vivid, voice, even, review, invest, give, move, active. But we pronounce W sound in letter W. Wall, war, way, west, wind, word, wood, swear, swim, 20, twist. V və V səsləri çox zaman tələbələr tərəfindən qarışdırılır. Bunların səslənməsində müəyyən fərqlər var. İkisi də eyni cür səslənmir. V səsini deyən zaman sanki U səsi deməyə hazırlaşırıq, lakin U deyil, V deyirik. Məsələn, wall, wall. Amma V səsi isə sadəcə olaraq dodaqlar yana çəkilir və adi V səsi kimi səsləndirilir. Məsələn, vast, yəni vast demirik, bu wall deyilir. Amma burada isə vast, vain, vivid kimi səslənir. Və bu sözlər də bu səslərə nümunədir. Thanks for your attention. See you at the next time.